Avropa Şurasının Parlament Assambleyasının Azərbaycanın Qarabağ bölgəsi ilə bağlı oktyabrın 12-sində qəbul etdiyi həqiqət və faktlardan uzaq, erməni təbliğatının əsas elementlərini təkrarlayan, qərəz və yalanlardan qaynaqlanan qətnamə və tövsiyə xarakterli sənəd təşkilat üçün üz qarasıdır. Aşba keçmiş SSR-dən ayrılıb müstəqilliyini elan edən dövlətləri öz sıralarına qəbul edəndə təcavüzkər Ermənistan Azərbaycan ərazisinin 20%-ni işğal altında saxlayırdı. Məhz Ermənistanın işğalçılıq siyasəti nəticəsində öz yurd yuvasını tərk etmək məcburiyyətində qalan 1 milyondan yuxarı azərbaycanlının təxminən 300 min nəfəri qədim Qərbi Azərbaycan torpaqlarından silah gücünə qovulmuşdu. Lakin Aşba o dövrdə üzvlük məsələsində işğala məruz qalan Azərbaycan ilə təcavüzkər Ermənistana eyni yanaşma sərgiləyərək əsl simasını göstərdi. Beynəlxalq konvensiyalar, ümumdünya hüquq prinsipləri və bəşəri dəyərlər birmənalı şəkildə işğalçılığı, separatizmi, terrorizmi, ölkələrin ərazisində terror təlim düşərgələrinin saxlanılmasını, narkotiklərin qanunsuz dövriyyəsini, qanunsuz əkilib becərilməsini, emalını və tranzit daşınmasını fəaliyyət istiqamətləri kimi yol verilməz hesab edir. Beynəlxalq səviyyəli təhlükəsizlik qaydalarına və qlobal əhəmiyyətli prinsiplərə görə ölkələrin ərazisindəki nəzarətsiz zonaların mövcudluğu bütün dünya üçün təhlükə mənbəyidir. Aşba rəhbərliyi başda olmaqla bu qurumda təmsil olunan bütün şəxslər yaxşı bilirlər ki, təcavüzkar Ermənistan 30 il işğalda saxladığı Azərbaycan ərazilərində beynəlxalq səviyyəli cinayətlər törədib. Bu cinayətkarlığa qarşı sonsuza qədər göz yumula bilməzdi. Azərbaycanın 2023-cü ilin sentyabrında təxminən 23 saatlıq həyata keçirdiyi lokal xarakterli antiterror tədbirlərin məqsədi beynəlxalq hüququn dövlətə verdiyi haqqdır. Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası bu hüququ və haqqı Azərbaycana 4 qətnamə əsasında verib. Aşbanın qəbul etdiyi məlum sənədlərdə isə regionda mövcud olmuş münaqişənin kökündə dayanan tarixin acı həqiqətlərini, eləcə də Ermənistanın Azərbaycana qarşı əsassız ərazi iddiaları, hərbi işğal və əhalinin etnik təmizləməyə məruz qoyulması, həmçinin hazırda bu ölkədə revanşist qüvvələrin Azərbaycana qarşı müharibədə təhdidli çağırışları tamamilə diqqətdən kənar qalıb. Bu ədalətsiz yanaşma qəti şəkildə qəbul edilə bilməz. Avropa Şurası daxilində demokratik dəyərlərin iflas uğramasının göstəricisi olan bu yanaşma Aşbanın nüfuzuna ciddi zərbədir. Bütün beynəlxalq təşkilatların və dünya ictimaiyyətinin diqqətinə təkrar çatdırırıq ki, Azərbaycan məlum antiterror əməliyyatı zamanı bölgədəki erməni əsilli sakinlərin zərər çəkməməsi üçün bütün zəruri tədbirləri görüb. Erməni sakinlərin reinteqrasiyası üçün ən vacib addımlar atılıb. BMT-nin komissarı bölgədəki real vəziyyəti təsdiqləyib, Xankəndi və ətrafında yaşayıb Azərbaycan vətəndaşı olmuş erməni əsilli sakinlərin reinteqrasiyası üçün yaradılan qeydiyyat portalı, həyata keçirilən digər sosial xarakterli tədbirlər bütün dünyaya nümunə olacaq humanizm davranışıdır.